Salam məmizlərim, bugün qərara gəldim video şəklində deməli, bu dəyərli, lazımlı məsləhəti sizinlə bu şəkildə bölüşüm. Deməli, dəmiri qoyuram qazın gözün üstünə, yandırıram, iri duz tökürəm, duzu dəmirin üstündə hamarlayıram. Duzu dəmirin üstünə mən niyə tökürəm? Bugün mən göyəmlə acıqa hazırlayacağım və bu üsuldan mən ikra hazırlayanda, cemi hazırlayanda mən bu üsuldan istifadə edirəm. Mən bu üsuldan niyə istifadə edirəm? Olsun cem, olsun göyəmlə acıqa ya da ikra. Onda nə qazanın dibi tutmur, yanmır və ətrafa sıçramır.